Ayıbdır. Ayıb edən sənin qardaşındır. Pis elədi qardaşım. İşə götürdü, sənə alınmadı da, qutardı getdi. Niyə uzadırsan ki? Bicdiyindən özünü gicdiyə qoyub. Ərdən şərabdan adamın evində nə işin var? Onlar mənim ailəmdir. Sənin ailəndə, evində burada, vəssalam. Nə təxlisi var? Elə də ailə, ailə deyir. Eşdən bilən də elə bilərlər ki, xan bəy nəsindəndilər. Gördük də ailəmi. Ailəmlə işimiz olmasın. Gülşən, mən zarafat eləmirəm. İndən belə nə gəlmək, nə getmək. Telefonla danışmaq da olmaz. Başa düşdün? Qutardı. Ged üzüvü təmizdə.
Niye? Bu kadar ölüm, bu kadar kan. Ben döze bilmiyorum. Bu alemin adamı değilmiş ama. Aileni riske atmak için bu aileme girmiştin. Düzdü. Ama daha dözebilmiyorum. Yaxşı olsun. Yüreği, fikri bu işte olmayan işçinin gördüğü işinde keyfiyet olacak. Çok sağ olun Şaban Melim. Çok sağ olun. Ben sizden çok şey öğrenmişim. Siz hem şey yardımda kalacaksınız. O olanlar da hamza aramızda kalacak. Narahat olmayın. Çok sağ olun. Çok teşekkür ederim. Sağ olun. Çok sağ olun. Ne var ki içinde? Bilmiyorum. Bakarsan yadıma düşer hatırelerim. Ben Emin'le bağlı bütün hatırelerimi silmişim. Yaddaşım tertemizdi. Ama yanında sakla ki günah tekçe mal, pul uğramak değil. Kiminse ümitlerini, arzularını, geleceğini uğurlamak özü büyük günahdır. Ayrılmalıydım. Ben özüme başka yol seçmeliydim. Başka hayat seçmeliydim. Ben sözüme haksızlık eləmirsən. Başka yolum var idi ki. Vəfa. Gün gelecek, sen de üzün gülecek. Belki de, düz deyirsen belki de yok. Sen de bilirsen ki Ramiz sen atmazdı. Eğer könül... Ramiz, Ramiz mi atmadı? Ben Ramiz'in ailesi dağılmasın diye özüm ayrıldım ondan. Vefa mənə görə özünü qurban elədi.
Gel gelin çöldə danışaq, burada yox, yaxşı. Sakit də, xahiş edirəm. Burada danışacaq, qələt elədiyin yerdə. Rəşid, mən bura işləmək üçün gəlmişəm, pis şey eləmirəm, pul qazanıram. Qələtdə bir işin yoxdursa, oğru kimi gizlin-gizlin yegərsən bura. Çünki mən sizə desəydim, siz mənə imkan verməyəcəkdiniz. Çünki mən arvadımı cəmatın qabağında oxutdurmaram. Vaxtında arvadını fikirləşən Rəşid gedib işləyərdi normalda, boş-boş işlərlə məşğul olmazdı. Sənin uşağın indi xəstəxanada can verirsən, cəmatı fikirləşirsən. Uşağı fikirləşən təksə sən deyilsən. Özün fədakar anışımı göstərmə. Sənə səhnə lazımdır, ora lazımdır. Ağzıma gələni danışma Rəşid. Mən bura pul qazanmağa gəlmişəm, dedim sənə. Day, sənin kimi gedib adam öldürmək üçün sifariş götürmürəm. Uşağıma görə, Nizata görə hər şey eləyərəm. Mən də. Görüm evdəkilərin üzünə necə baxacaqsan. Mən çıxışımı hələ qutarmamışam, Rəşid. Dedim ki, düş qabağıma beynimi çöndərmə. Cəmat bizə baxır, indi deyəcəklər ki, arvadına yiyə dura bilmir. Burada olanlar da burada qalasa. Evdəkilər heç nə deməyəcək sənə, əsas da atama. Çünki atam bilsə, ürəyi partlayıb ölər. Tez elə, inibi dəyiş, cəhənnəm ola çıxa gedək. Mən geldim. Günəş. Sən zənə almışam. Nə? O şokoladlardır. Onda hamısı mənimdir. Yaxşı, az gözlə eləmədi. Çay qoy hamımızı. Bir dəqiqə. Yolda gələndə təmir getmirdi. Daş, cazibə qüvvəsi. Yo, mənim başım Newton başı deyil. Heç nə də kəşf eləməmişim. Salam əleyküm. Çay. Sən o iş deyirdin, ciddiydin o söhbətdə. Əlbəttə. Day, sənə layiq qardaş olacaq. İnanmıram, amma tək elə olsun. Sən acca inan, gör qardaşın nələr eləyir. Mənim qardaşım ancaq çənə məşq eləyir boş-boş söhbətlərlə. Hə, deyirsən, yəni uşaqsan da gedişinlə məşğul ol, hə? Onda belə edə, gəlim sənin elə sağ əlin olunda. Bunu kamrana görə istəyirsən, yoxsa da oradan işləmək istəyirsən? Əşi, nə fərqi var, əsas o da iş istəyirəm də. Fərqi çoxdur. Yanıma şirkətə gəlsən, hamı deyəcək qardaşına görə buradadır. Heç kimdə risk eləyib səni buyurmayacaq. Beləliyinə də sən işə öyrənməyəcəksən. Tapışırarsan, canımı ala-ala öyrədərlər. Bir də ki, Kamran kimi gəlib elə rahat işi görsən, başın qaçacaq. Nə edeyim? Gedim təzən düşüm küsə-küsə iş axtarım. Sən normal bir iş öyrən, möhkəmlən. Ondan sonra qardaşın arxandadır sən, narahat olma. Bircə qaldı vəfa. O işi də düzəldəcəm. Nədir bu? Müştərinin də qalıb burada. Yaxşısan?
Sana hediyem var. Süper tatil, süper eğlence. Sevinmedin diye sen. Sevinirdim ama biz nişanlıyız Ferhat. Necə olacak böyle? Vəfa da bizlə geçecek. Hem de Əmingildə kalacak, tək kalmayacak. Əmingildə? Ha. Dəli sən utanarım ben. Deyicilər nə üzdü kızdı, evlənmədən gəlib oğlanla bir evdə qalır. Olmaz yani. Ay kız narahat olmaya, el adamlar değiller. Hem de arada vəfa var, yani bizim gitmeyimiz olsun da yaxşı olar. Neyse gidecek. Her şey hala olacak, göreceksin. Ha hala, ben çıkayım. O be, səhər yemeği yemeden gelirsen. Ha? Ha, işlerim çoxdur da. Akşam yemeğini de gözlemin, gec gelirim. İşin çoxdur. Yoxsa o kızın xatirələri olduğu bu evde kalmak istemirsen. Her şey yaxşı olacak. Baxarsın. Fərqi yoxdur xala. Narahat olma. Mən təsəlli vermirəm. Ama eminim ki, sən mütləq xoşbaxt olacaqsan. O kız peşman olub qayıtacaq. Baxarsın. Daha istəmirəm. Niyə? Çünkü o mənim üçün ölüb. Hələlik. Helalik. Gitti Emin. Gitti, gitti. Sabahınız xeyir. Sabahınız xeyir. Gideceğim dincatın yanına. Kızım, sen bütün geceni yatmamısın. Git bir iki saat gözler büyüyün. Yok, şimdi gidip onun için çuğundur şirəsi çekeceğim, aparacağım. Çok gözlüyü de bilmeren vitamini ölür. Halal olsun sana kızım. Ben seni hemşe çok istemişim. Sen insan kimi de, kadın kimi de çok güçlüsün. Ana kimi ise möcüzesin. Size söz veririm, Nicat sağlan kimi 3 gün 3 gece yatacağım. Ben de sana söz veririm ki, ben gözetçi dayınızım. İcazı vermeyeceğim, kimse ses çıkarsın. Nazım'a böyle size göre ben böyle güçlüyüm aslında. Çok sağ olun. Yok kızım, senin özünün karakterin başkadır. Bu evde senin ne kadar problemin olup. Ama bu evden bir tane de olsun söz çıkmayıp. Ne bir kohumda, ne bir konşuda, küçede, bu evde baş verenler hakkında. Sen başına gelenler hakkında hiç ne işitmemişim. Aferin sana. Sen evin sirrini sonra çıkartanlardan da özür. Çok da tariflenmeyin. Benim kızımın tarife ihtiyacı yoktu.
Deyirəm, yəni birdən nəsə bir səhvini görsəz, qəlbiniz qırılmasın da. Adamıq da, hamı səhv edə bilərik. Bizim yanımızda qızımın yeri başqadır. Geri gələndə o sənin əvəzindən mənim oğlumdur. Əslində mən... Əslində mən sizin istədiyiniz gəlin deyildim. Kızım, sakitleş. Biz bəxtəvər adamlarıq ki, bir dəfə səhv eləyəndə kəsib atmırıq. İkinci şans veririk. İkinci şans veririk ki, təzdən bir-birimizə olan inamımız qayıtsın. Çünki inam olmasa, o yerdə yaşamaq mümkün deyil. Bir də ki, müdrik adamlar deyirlər ki, xeyirli o insanlardır ki, gələcək haqqında ümit verici sözlər deyirlər. Nazim düz deyir. Müdrik adamlar olanları, çətinlikləri görüb bu barədə deyirlər. İnsana düzgün yol göstərirlər. Çətin anda insanı atmırlar. Əksinə adamı istiqamətləndirirlər. Bizim bir adamlara ehtiyacımız var. Yaxşı, mən durum gedim çörək alım, evdə çörək yoxdur. Biz hər yeməyimizi yiyək, sonra hazırlaşıq gedək balamızı yan. Fikir eləmə. Dur. Yaxşı. Yeməyin hazır. Gedim çay dəmləyim sizin üçün. Sən dedim, axı evdəkilərin yanında iş nə demə. Onsuz da sən bir də ora getməyəcəksən. Mən gəldim. Nə olub? Mən görən kimi heykələ döndün. Bacı qardaş da bir qəribə sizə. Keçək də içəri. Salam. Nə lazım idi? Gülşənin yeməkləri. O gedəndən ağzımızın dadı qaçıb. Görsən, Gülşən, yeri gələndə etiraf da eləyə bilirəm. Gülşənin yeməkləri lazımdırsa, götürün, aparın. Necə yəni? Gülşən, nə olub? Sən elə işlə deməm, sən? Almaz xan, icazə verin, özümü izah edeyim. Neyi izah edəcəksən? Bir də bu qapıya gəlməyin. Düşən, nə olub? Nə deyir? Dillən də. Dillənə bilmirsən, mən deyərəm. Kamran Gülşənə tapşırıb ki, sizinlə görüşmək də, danışmaq da qadağandır. Bir də bu qapıya gəlməyin.
ağrımırsan. Ağrımıram Ramiz, narahat olma. Ne bileyim, ağrıyırsan səkmə zəng eləyim. Axırda o həkim nömrəsini dəyişdirəcəyi sənin əlindən. Nailə belə qayıb keş ata görməyib. Uşağa görə eləyirəm. Bilirəm. Amma sən bizim yanımızdasansa hər şey yaxşıdır. Yaxşı, hələlik, get uzan. Get. Ramiz. Qəribəlik hiss eləmirsən. Nə qəribəlik? Könül elə davranır ki, elə bil bətnində uşaq yoxdur. Ya, əgər uşağa baxmırsa, mən gedim ondan danışım. Ramiz, biraz diqqətli olsan, özün görəcəksən. Vəfa sənə nəsə deyil? Yox. Bax, bitki çayı hazırlamışam. Bundan könülə də verək. Görə içəcək. Çünki hamilə qadınlar yaxşı bilir ki, bitki çayı ziyandır. Yox, ehtiyac yoxdur. Gör, bura necə şirkətdir? Yaxşı. Amma ciddi yerdə ha, bura. Bura sivatımız ha? Hə. Onda çox gözləyər. Qarşımızda bu şirkətdən görüşə təklif olan Araz bəy dayanıb. Oo, təbriklər, təbriklər. Yəqin tanımırlar da, sən ona görə çağırırlar. Sən peşman olacaqsın, görəcəksən. O iş adamları oturacaq bir yerdə, mən də onların yanında deyəcəksən, o mənim qardaşımdır. Tək, tək. Yaxşı, getdim mən. Yaxşı. Qapıdaydı, sənə gəlib. Gicim biri gic, mən bilirdim də belə olacaq. Güşən ikinci dəfə də düzgün adam seçmədi. Nə olub Güşənə? Heç nə onlara getmişdim. Yoxsa indi Kamran? Neyinib ki Gülşən? Gülşən bu dəfə heç nə eləməyib. Əksinə onlar elə bilirlər ki, qız yiyəsizdir. Ay bala, neyiniblər də, de görüm. Kamrandı da qudurub. Belə ailə olar, Gülşən bədbəxt oldu yenə. Yoxsa Gülşən əl qaldır bu? Yox, amma deyib ki, bir də bizlə görüşməsin. Necə yəni görüşməsin, bu nə söhbətdir? Anası da məni içəri buraxmadı, qovdu qapıdan. Elə bir ölümə göndərmişik qızı. Bu dəfə yazığım gəldi Gülşən alab.
karşı gördüm. Elədiyim bütün zibirlər, öldürdüyün adamların məlumatları hamısı var içində. Əgər ağlanmasan, əlindəkinin bir nüsxəsi qardaşın Ayazın əlinə keçəcək. Bir nüsxəsi də bilirsən hara. Çay da iç, sakitleştirir. Görürsen uşağa ziyan olmaz. İstemirsen sen içme. İçmeyeyim. Sən ümumiyyətlə belə şeyləri məndən soruşmamış hazırlama. Könül, mən hardan biləyim? Yaxşı, gedim uzanım. Gördüyün içmədi. Şübhələndi o. Nəsə hiss elədi? Fidan, bəsdirin. Ramiz, nə olar, bir dəfə də yoxla. Nəysə, sağ ol. Yazıq Vəfa. Bu qız ikisini də bədbəxt eləyəcək. Neynəməyə çalışırsan sən? Bu yalanları hara qədər apara bilərsən? Bunun sənə heç bir dəxli yoxdur. Bir gün danışdığın yalanlar üzə çıxacaq. Onda görəcəm səni. Çıxmayacaq. Mən istədiyim vaxta qədər Ramiz məni hamilə biləcək. Gidirsən. Amma da Kamrandan qabağa evin böyüyü var. Mən bazımı sizə yox. Oğlunuzu kişi bilib ona ərə vermişdim. Ayaz, xahiş edirəm, sakit ol. Kamra! Hayatsızlığa bax, gedib qardaşını qızışdırıb. Almaz xanım. Kamra! Nə var, hə? Festivində boş vaxtımsan. Elədiyin qələt bəs eləmədiyini qələt üstünə qələt edirsən. Qələti sən eləmirsən, məni şərrəmirsən. O pulu burdan tapdım, sənin həyətindən. Bəlkə o pulu sən qoymuşsan mənim həyətimə. Ortada Gülşən olmasaydı, mən sənə sübut eləyərdim. Sübut elə. Amma eləməsən, özün bilirsən də, hə? Bir dən gəl də bayra. Olmaz! Aparıb uşağımın başına oyun açacaqsan. Sənin uşağın şeytana papışı tərsinə geyindirir. Ayaz, ağzımı da aç. Kamra! Ayaz, ağzımı da aç. Kamra! Gəl də bir dənə söylə gəl. Kamra! Səsimin tonunu azal. Kamra!
Anamın ölümünde Emin'in günahı yokmuş. Nereye girsen? He, ne olacak? Göreceksin ne olacak? Dayanın! Kamran'ın da, benim de sözüm birdi. Seçim Gülşen'e kalır. Ya Kamran'ı seçir, üzünüzü görmür, ya da pal paltarını yığıştırıp rədd olur xarabasına. Bəli. Hə, mənəm. Uşağın atasıdır. Dil, qızım, nəsə olub? Nə olub sənə? Hə? Heç də başım ağrıyır biraz. Su gətirim sənin üçün. Onun heç nə lazım deyil. Bəlkə təcili yardım çağıraq. Lazım deyil, Nazım əmin. Yaxşı da yaşayayım. Yaxşı, gəl. Gəl, gedək. Bəlkə Rəşid gənə nəsə edib. Doğrudan? Ne deyir? Hamısı? Pulun hamısı yığılıb?